Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Şuşaya səfərinin səbəbləri məlum olub. Videoya başlamamışdan öncə xəbəri daha çox insana çatdırmaq üçün videonu bəyənməyinizi xahiş edirik. Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Şuşaya səfəri ilk növbədə ciddi siyasi strateji əhəmiyyət daşıyır. Çünki Qarabağ məsələsini növbəti dəfə masaya gətmək istəyirlər. Azərbaycana qarşı Fransa və Rusiya oyun qurmağa cəhd edəcək. Bu açıqlamanı politolog Məhəmməd Əsədoğluzadə bildirib. Siyasi şərhçi deyir ki, yenidən ermənilərin status məsələsini qaldırmaqla vəziyyəti mürəkkəbləşdirmək istəyinə malikdir. Ona görə də Türkiyənin bu istiqamətdə Azərbaycana verdiyi dəstək önəmlidir. Bu dəstək ona görə vacibdir ki, ölkəmiz bu kimi təhdidlərə qarşı duruş göstərsin və siyasi qələbəsini təmin etsin. Şuşaya səfər ilk növbədə Rusiya və Fransaya bir mesajdır. Mesaj ondan ibarətdir ki, biz buradayıq və bundan sonraki prosesdə bütün oyunlar pozulacaq. Ermənilərə hər hansı bir status verilməyəcək. Ona görə də bu kimi səfərdən sonra Rusiya və Fransanın Qarabağla bağlı erməni sefartizminə verdiyi dəstək uğurlu olmayacaq. Həmçinin Qarabağ üzərində Azərbaycan-Türkiyə siyasi tandemi artıq Minsk qrupunun fəaliyyətinə son verəcək. Burada əsas fikir Rusiyanındır və Putin artıq Türkiyənin Qarabağda varlığı ilə barışıb. Onun Azərbaycana qarşı planları uğurlu olmayacaqdır. Qeyd edək ki, Rəcəb Tayyip Erdoğan Ramazan bayramından sonra İlham Əliyev ilə birlikdə Şuşaya səfərinin baş tutacağını bildirib.